Rusiyada aktyor tamaşa zamanı ölüb. Tamaşada mələk rolunu oynayan aktyor Andrey Semyonov qəfildən ölüb. Teatrda çox sadə bir hekayə adlı bir tamaşa oynanılan zaman sənətçi qan laxtalanması səbəbindən dünyasını dəyişib. Xatırladaq ki, Semyonov dubet olaraq 1992-ci ildə Nikolay Gogolun evlənmə piyesində səhnəyə çıxıb. Ümumilikdə sənətçi müxtəlif əsərlərdə 30-dan çox rolda oynayıb.